Türk dünyasının büyük şairi olan Rüstəm Bəhrudini sizin alqışlarınızla hazırda səhnəmizə dəvət edək, onun da təbriklərini və çıxışını eşidək. Teşekkür. Yolumu gözledin her seher, akşam. Salam dar ağacı, aleyküm salam. Əcəllə ölməyə doğulmamışam. Salam dar ağacı, aleyküm salam. O hansı millətdir talihi sirdi. Yüz adına bölündü, yenə də birdi. Məni huzuruna bu dərd gətirdi. Salam dar ağacı, aleyküm salam. Xəzəri, Baykalı, Aralı gördüm. Gördüm, can üstədir yaralı gördüm. Tanrını bəndədən aralı gördüm. Salam dar ağacı, aleyküm salam. Sarxı tərs fırlanır fələşkarının. Turan kölgəsində budaqlarının. Bayrağım rəngində yarpaqlarının. Salam dar ağacı, aleyküm salam. Eli yağmalanan, bölünən, bölən. Çayları quruyan, gölləri ölən, haqqı sahab çəkməyə gələn mənəm mən. Salam dar ağacı, aleyküm salam. Ey darın ağacı, kimdən kəməm kəm? Ya səni yendirirəm, ya sənə gennəm, ya da budağında yarpağa dönnəm. Salam dar ağacı, aleyküm salam. Danış Əmir Teymur, bu son neydi be? Boynumda ağ, dilimdə tövbə. Dersini ters bilem mənimdir növbə. Salam dar ağacı, aleyküm salam. Qazağam, qırğızam, özbək, köçmənəm. Başqırdam, kərkikəm elə köçmənəm. Sənin gözlədiyin qərib mənəm. Salam dar ağacı, aleyküm salam. Qəbul et, növbəti qurbanım mənəm. Mənim canım səndə, bil canın mənəm. Elə qürrələnmə, hər yanın mənəm. Salam dar ağacı, aleyküm salam. Şəmil, mən sənə uğurlar arzulayıram. Təşəkkür edirəm.